Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. ABŞ-nin paytaxtı Vaşinqtonda magistr təhsili alan bunun məzunu Nicat Hüseynov keçirdiyi avtomobil qəzasından sonra dünyasını dəyişib. Milli Az Qafqaz İnfoya istinadən xəbər verir ki, bu barədə Azərbaycan Universitetləri səhifəsi məlumat yayıb. Məlumata görə, o, qəzadan sonra müalicə aldığı George Washington Universitetinin hospitalında vəfat edib. Qeyd edək ki, Nicat Hüseynov bunun kompüter mühəndisliyi ixtisasından məzun olub.